Amma lazım oldu olmadı bu dəqiqə plastik əməliyyatlar çox dəbdədir. Yəni kişilik qadını hamı əməliyyat eləsin. Bəli. Bəli. Siz ümumiyyətlə bu işi bacarırsınızmı, icra etmirsinizmi? Mən eləyərəm. Bəli. Yəni lazım deyil. Əslində lazım deyil, amma da indi gəlib süsə deyim eləmirəm. O olmur axı, yaxşı çıxmaq. Hə, pulla minnət, hə? Pulla minnət. Pulla minnət olan şeydir, bəli. Pul üzü versin. Məsələn, məsələn neçə edirsiniz? Var bir üz dartma gərilmə, nə bilimdir, bizim müğənnilər gəlir. Bir dənə gözlərin belə eləmək üçün 10 minlərindən keçirlər. 10 min manat. Mən onu 20 manat eləyirəm. Kontura. Məsələn bu yoxdur məsələn üz dartdırırlar ha. Mən onu əməliyyat qanman eləmirəm. Burdan belə sıxıram daldan rezinlə yığıram. Ha, ürəkləri istəyən vaxt boşaldırlar. Bıraq dur fırr gəldi qabağa. Ha, belə dartdır rezin 20 manat. Türkçə çarədir. Bunda türkçə çarədir. Rezin. Burdan yığdım, bırağaz deyirlər də verdin, qaldı. Anladım.